Adamla Nəşriyyatı, Çekap 6 sınaq imtahanı, 4-cü sinif sual 18. 5 təpəsi, 8 tili, 5 üzü olan fiqurun açılışı hansı bənddə verilib? Söhbət düzbucaqlı piramidadan gedir. Biz xatırlayırıq ki, düzbucaqlı piramidanın 4 ədəd 3 bucaq üzü var, 1 ədəd düzbucaqlı üzü var. Deməli, biz açılışa nəzər salarkən bunu xatırlamalıyıq. A bəndinə baxırıq ki, A bəndinə verilən fiqur düzbucaqlı prizmanın, düzbucaqlı piramidanın açılışı ola bilməz. Bu yanlışdır. Çünki biz qeyd etdik ki, 4 ədəd 3 bucaq üzü var, 1 ədəd düzbucaqlı üzü var. B bəndində bəli, görürük ki, 4 ədəd 3 bucaq üz, 1 ədəd düzbucaqlı üz var. Deməli, bu doğrudur. C bəndində verilən fiqur düzbucaqlı piramidanın açılışı deyil və D bəndində də verilən fiqur düzbucaqlı piramidanın açılışı deyil. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.